Azərbaycan Cumhuriyyətinin tanınmış dövlət xadimi Nəsib bəy Yusif bəylinin xaincəsinə aradan götürülməsi Nemezisçi erməni terrorçularını öz qanlı niyyətlərinin ardını həyata keçirməyə həvəsləndirmişdi. Cəzasız qaldıqlarına görə daha da azğınlaşan erməni daşnak terrorçuları artıq özlərinin qara siyahlarında adları keçən digər cumhuriyyət rəhbərlərini hədəf almışdı. Bundan xəbərsiz olan Fətəli xan Xoylu, Xəlil bəy Xəsməmmədov, Həsən bəy Ağayev və digərləri Tiflis şəhərində toplanaraq siyasi vəziyyəti müzakirə etməyə başlamışdılar. 1920-ci il iyunun 18-də Nemezis terror əməliyyatlarının fəal iştirakçısı olan terrorçu Aram Yerkanyan Tiflisdə yaşadığı evin qarşısında qəflətən Fətəli xan Xoyskin qarşısına çıxmış, tapançasını onun alnına tuşlayaraq tətiyi çəkmiş, lakin tapança açılmamışdı. Deyilənə görə ikinci və üçüncü uğursuz cəhddən sonra da Fətəli xan təmkinini itirmədən qatilə bu əməlinin onu əsla qorxutmadığını və hərənin bir can borclu olduğunu söyləyib yoluna davam etmişdi. Özünü itirmiş Aram Yerkanyan əlində tapança yolun ortasında bu cəsarətli adamın ardınca baxa-baxa qalmışdı. Ertəsi günü iyunun 19-da Cumhuriyyətin keçmiş baş naziri Fətəli xan Xoylu və keçmiş ədliyyə naziri Xəlil bəy Xasməmmədov birlikdə növbəti toplantıya gedərkən Tiflisdəki İravan meydanında Nemezisçilər Aram Yerkanyan və Misak Kirakosyan yenidən onlara hücum edir. Yerkanyanın dalbadal açdığı atəşlə Fətəli xan Xoyski yerə yıxılır. Misak Kirakosyan isə Xəlil bəy Xasməmmədovu yaralayır. Xəlil bəy fürsət taparaq Kirakosyana cavab atəşi açıb onu yaralayır. Cinayətkarlar dərhal aradan çıxırlar. Fətəli xan Xoyski bir fərziyyəyə görə elə həmin yerdə, digər fərziyyəyə görə isə xəstəxanaya çatdırılarkən yolda dünyasını dəyişib. Tiflisdəki Qacar dövlətinin konsulluğu Fətəli xan Xoyskinin dəfnini öz üzərinə götürür və Fətəli xan Xoyski Tiflisdə bugün Botanika Bağı adlanan köhnə müsəlman qəbristanlığında Mirzə Fətəli Axundovun və Mirzə Şəfi Vazehin qəbrinin yaxınlığında dəfn olunur. Xəlil bəy Xasməmmədov Tiflisdəki digər bəyzadələrin məsləhəti ilə İstanbula yola düşür və ömrünün qalan hissəsini orada keçirməli olur. Nəsib bəy və Fətəli xanın qətillərindən sonra Cumhuriyyət rəhbərlərinə yaxınlaşmağın daha çətin olacağını anlayan erməni quldurları bu dəfə Azərbaycandakı Bolşevik hökumətinin də köməyi ilə sapı özümüzdən olan baltaları işə salmalı olur. Sonralar esteri xalq artisti olmuş bir aktyorumuzu öz cinayətlərinə alət edən terrorçular, onun vasitəsilə Azərbaycan parlamentinin rəhbəri vəzifəsini yerinə yetirmiş Həsən bəy Ağayevi Tiflisdə qaldığı mənzildən çölə çıxarmağa nail olurlar. Adını çəkmək istəmədiyimiz həmin aktyor Fətəli xanın qətlindən tam bir ay sonra, iyulun 19-da Həsən bəyin qaldığı evə gedir. Həsən bəyə güya bəylərin yenidən toplaşıb onu gözlədiklərini deyərək onun çölə çıxmasına şərait yaradır. Doktor Həsən bəy uzun illərdir tanıdığı və daim maddi dəstək olub yaxın bildiyi həmin adamın sözünə inanaraq geyinib evdən çıxır. Az sonra Nemezisçi erməni cəlladları tində ona arxadan atəş açmaqla qətlə yetirirlər. Həsən bəy Ağayev də Tiflisdə müsəlman qəbristanlığında Fətəli xan Xoyski ilə yan-yana dəfn olunur. Deyilənə görə Həsən bəyin həyat yoldaşı Xədicə xanım Ağayeva yaxın bildikləri adamın Həsən bəyin qətlində rol oynadığını öyrəndikdən sonra bir dəfə küçədə həmin xain aktyorla üz-üzə gəlir və qəzəbini boğa bilməyib nifrətlə onun üzünə tüpürür. Həmin aktyor heç nə demədən başını aşağı salıb oradan aralanır. Nemezis terror əməliyyatının Azərbaycanın tanınmış simalarına qarşı növbəti dalğası İstanbula qədər gedib çıxdı. Bu dəfə erməni cəlladları Cumhuriyyətin keçmiş daxili işlər naziri, Qarabağda erməni quldurlarının qanlı cinayətlərinə qarşı qətiyyətli addımlar atmış, Pənahəli xanın nəticəsi Behbud xan Cavanşiri hədəfə götürmüşdülər. Ona sui-qəsd edilməsi Daşnak sütunun fəal üzvləri olan Misak Torlakyanla Arşavir Şirakyana tapşırılır. Daha bir neçə nəfər sui-qəsd zamanı kənar müdaxiləyə hazır vəziyyətdə izləməli idi. Beləliklə, Həsən bəy Ağayevin qətlindən tam bir il sonra, 1921-ci il iyulun 17-sində Nemezis qatilləri İstanbulda Əhməd bəy Ağaoğlunun evində qalan Behbud xan Cavanşirin çıxmasını gözləyirdilər. Behbud xan həyat yoldaşı otelə yerləşmək istədiyinə görə gecə saat 23 radələrində qardaşları Cümşüd və Surxay həyat yoldaşı Tamara xanımla evdən çıxıb İstanbuldakı Peri Palas mehmanxanasına tərəf yönəlir. Lakin arxadan qaçaraq gələn erməni qatili Misak Torlakyan Mauser tapançasından dalbadal 3 dəfə atəş açıb Behbud xanı ağır yaralayır. Behbud xan qatilin üzərinə yeriyərkən yerə yıxılır. Qardaşı 20 yaşlı Cümşüd isə Tamara xanımla bir yerdə Torlakyanın əllərindən tutaraq onu saxlayır. Bu zaman açılan növbəti güllə Cümşüdün yanağını siyirib keçir.
Arxadan vəziyyətə müdaxilə edib şahidləri aradan götürmək istəyən Edward Fundukyan və Arutyun Arutyunyans polis məmuru Əli Əfəndinin güllə səslərini eşidib dərhal hadisə yerinə yetişdiyini və şahidlərin artdığını görərək aradan çıxırlar. Torlakyan ələ keçirilir. Xəstəxanaya çatdırılan Behbud xan Cavanşirə 35 dəqiqə ərzində heç bir tibbi müdaxilə olunmur və o, cənablar, pəncərəni açın, hava çatışmır, mən ağırlaşıram sözləri ilə dünyasını dəyişir. İngiliz işğalı altında olan İstanbulda Behbud xan Cavanşirin 1921-ci il iyulun 20-sində keçirilən dəfin mərasimi kütləvi nümayişə çevrilir. Sürəyya Ağaoğlunun arıq, zəif, cılız bir adam kimi təsvir etdiyi qatil Misak Torlakyan, məhkəmədə prokuror ona ölüm hökmü tələb edən vaxt qorxusundan tir-tir əsirmiş. Lakin həmin prokuror bir günə Türkiyə ərazisindən çıxarılır, onun yerinə təyin edilən digər prokurorun müttəhimə bəraət tələbi dolayısıyla yerinə yetirilir və suiqəst zamanı güya affek vəziyyətində olduğu bildirilərək Torlakyan məhkəmənin qərarı ilə Yunanıstana sürgün edilir. Lakin elə həmin gecə o, öz vəkili Hasruyanla birlikdə erməni terrorçuları tərəfindən Amerikaya qaçırılır. Bu qanlı terror əməlləri ilə yanaşı Nemezis əməliyyatını həyata keçirən ermənilərə öz qara siyahlarındakı şəxslərin heç 10%-ni də aradan götürmək qismət olmur. Onların bir çox suiqəst cinayətləri isə uğursuzluğa düçar olur. Buna baxmayaraq, erməni millətçi şovinistləri və Qriqoryan kilsəsi öz aləmlərində bu əməliyyatı uğurlu hesab edir. Onun icraçıları olan terrorçuları millət qəhrəmanı kimi qələmə verərək, hətta İrəvanda onların xatirə muzeyində yaradır və öz nəsillərinə onları örnək göstərirlər. Tədqiqatçı Anar Turan faktlarla bildirir ki, Nemezis öz fəaliyyətini 20-ci əsr ərzində davam etdirib və hələ də yekunlaşdırmayıb. Erməni Hay Qriqoryan kilsəsinin Nemezis əməliyyatına əvvəldən həm maddi, həm mənəvi dəstək verdiyini sübut edən faktlar olduqca çoxdur. Bunlar ayrıca bir video sujetin mövzusu olduğu üçün hələlik yalnız bir fotofaktı göstərmək kifayət edir. Nemezisin əsas iştirakçılarından olan erməni terrorist Misak Torlakyan 1968-ci ildə Birləşmiş Ştatların Kaliforniya ştatında gəbərmişdi. Ölüm qabağı çəkilmiş bu fotoda yüksək titullu erməni Qriqoryan kilsə xadiminin Torlakyanın ziyarəti və ona xeyir-dua verməsi diqqəti cəlb edir. Azərbaycan öz müstəqilliyini elan etdikdən sonra Nemezis əməliyyatı ilə bağlı sirlər üzə çıxmağa başlayır. Azərbaycanın xüsusi xidmət orqanlarının cəsur əməkdaşları tərəfindən Cumhuriyyət rəhbərlərinə qarşı törədilmiş bu terror və sui-qəslərin qisası qismən də olsa alınıb. Lakin bu gün də Ermənistanda siyasi və terror fəaliyyətini davam etdirən Daşnak Sütun Partiyasının Azərbaycanın dövlət rəhbərlərinə qarşı həyata keçirdiyi qanlı terror əməllərinə təəssüf ki, nə Azərbaycanda, nə də beynəlxalq aləmdə hələ də hüquqi və siyasi qiymət verilməyib.